Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Ağçay çayının Xaçmaz rayonu, Şırxaput kəndi ərazisindən keçən hissəsində baş vermiş sel nəticəsində bir nəfər vətəndaş minik avtomobildə köməksiz vəziyyətdə qalıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, əraziyə dərhal Nazirliyin Şimal Regional Mərkəzinin xilas ediciləri cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən məlum olub ki, yağan güclü yağışlarla əlaqədar Ağçay çayının Xaçmaz rayonu, Şırxaput kəndi ərazisindən keçən hissəsində suyun səviyyəsinin sürətlə qalxması səbəbindən Xaçmaz rayon sakini 1971-ci il təvəllüdlü Dadaşov Namiq Akifoğlunun idarə etdiyi Niva markalı minik avtomobili çayda qalıb və nəticədə vətəndaşın nəqliyyat vasitəsində həyatı təhlükəli vəziyyətə düşüb. Mərkəzin xilas ediciləri operativ olaraq xüsusi xilas etmə vasitələrindən istifadə etməklə vətəndaşı çaydan çıxararaq xilas ediblər. Həmin görüntüləri təqdim edirik.